Mənim balamın qan-qanın içində qaltan eləyib. 3 yaşında uşağı qaldı onun. Və şunun cəzasını almalıdır. Sumqayıt şəhər beton zavod ərazisi 419 ünvanında qətl hadisəsi baş verib. 1987-ci il təvəllüdlü Leyla Muradovanın öldürülməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. 1993-cü il təvəllüdlü Balafət Muradov aralarında yaranmış mübahisə zamanı arvadı Leyla Muradovaya bıçaqla xəsarətlər yetirərək onu qəsdən öldürüb. Həmişə dava, həmişə şava. Ailələri ömrü boyu bunların işinə qarışıb. Dava. Mən belə eləməliyəm, sən belə eləməlisən. Neçə dəfə hədəliyib, polisə düşmüşük neçə dəfə. Vermişəm şeyə polisə. Polisdə ərizəsi də var oğlan. Mən də bugün tezdən çıxıb getmişəm işə, zəng eləyiblər ki, bəs belə bil. Nəyə görə yəni, bu həddə gəlib çatıb hadisə, yəni qətil törədib? Qətil törədib, fərdi işləmirdi, dolana bilmirdi. Hələ verirəm, verdikcən deyir ki, ver. Anan versin, anan mən də verirəm, mən də hər şeylərim məni, baba evdə mən almışam. Hadisəyə bağlı mən işləyirdim qardaş, heç bir xəbərim yoxdur. Polis anama zəng edib ki, bəs belə-belə gəlin evə, yəni polisdən sonra xəbərimiz olub. Yəni bizdə sizin kimi hadisədən xəbərimiz yoxdur. Siz mərhumun nəyisiniz? Qardaşıyam. Bu təxminən nə üstündə ola bilər? Yəni, mən dedim o hadisədən xəbərim yoxdur. Yəni ailə boşanmışdı mı, yoxsa? Ailə boşanmamışdı boşanmağına, amma yəni ailə içində mən xəbərim yoxdur. Yəni onların öz şəxsi məsələləridir, mənim heç nədən xəbərim yoxdur. Belə xəbərim yoxdur ki, yəni bir iki dəfə olub aralarında söz söhbət olub, amma da bu qədər olacağını bilmirdim. Yəni ailə neçə ildir onlar ailə qurmuşdular? Yəni? Bu neçənci ildir? 23, hadisə 19 belə falan. 19-cu ildə ailə qurmuşdular. Yəni neçə övladlar vardı? Bir qız uşaqları var. Bir qız uşaqları 3 yaşında qız uşaqları var. Mübahisə var idi mi yəni, ailə arasında ümumiyyətlə çoxdan? Belə, yəni ölümə gətirəcək qədər mübahisə yox idi. Cinayət əməlini törətməkdə şübhəli bilinən qadının həyat yoldaşı Muradov Balafət Əlifağa oğlu Cəlilabad rayon polis şöbəsinə gedərək könüllü şəkildə təslim olub. Faktla bağlı araşdırmalar aparılır. Qurban Vidadoğlu, Şəmistan Fikrətli, Dünya TV.